İyunun 22-sində Naxçıvan Dövlət Universiteti ilə Aqrar Sığorta Fondu arasında əməkdaşlıq haqqında memorandum imzalanıb. Sənədi Azərbaycan Respublikası Kənd Təsərrüfatı Nazirinin müavini İlham Qədimovanın iştirakı ilə Universitetin rektoru Elbrus İsayev və fondun idarə heyətinin sədri Fuad Sadıqov imzalayıblar. Memorandumda tələbələr üçün sertifikatlı istehsalat təcrübələrinin təşkili, 2-3 aylıq praktik proqramların həyata keçirilməsi, eləcə də məzunların və istedadlı gənclərin aqrar sığorta fondu və aidiyyatı sığorta şirkətlərində iş imkanlarının dəstəklənməsi nəzərdə tutulur. Tədbirdə çıxış edən Elbrus İsayev bildirib ki, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin rəhbərliyi ilə kənd təsərrüfatının inkişafı ölkənin prioritet istiqamətlərindən birinə çevrilib və bu sahədə həyata keçirilən islahatlar aqrar sektora marağı əhəmiyyətli dərəcədə artırıb. Rektor qeyd edib ki, Naxçıvan Dövlət Universitetində son illərdə aqrar təhsil və elmi tədqiqat imkanlarının genişləndirilməsi istiqamətində mühüm addımlar atılıb. Təbiətşünaslıq və Kənd Təsərrüfatı fakültəsində müasir tədris bazası formalaşdırılıb. O, universitetin nəbatat bağının həm elmi tədqiqat, həm də praktik tədris üçün mühüm platforma olduğunu vurğulayaraq, bitki mühafizəsi kimi yeni ixtisasların yaradılmasının kadr hazırlığında keyfiyyəti artırdığını bildirib. Azərbaycan Respublikası Kənd Təsərrüfatı Nazirinin müavini İlham Qədimova çıxışında aqrar sığortanın kənd təsərrüfatında dayanıqlı inkişafın əsas alətlərindən biri olduğunu qeyd edib. Bildirib ki, bu mexanizm fermerləri təbii risklərdən qorumaqla yanaşı, onların istehsal fəaliyyətinə etimadı artırır və kənd təsərrüfatına investisiya axınını stimullaşdırır. Onun sözlərinə görə imzalanan memorandum tələbələrin real iş mühitinə daha yaxın şəkildə hazırlanmasına və sahə üzrə ixtisaslaşmış kadrların yetişdirilməsinə şərait yaradacaq. Aqrar Sığorta Fondunun idarə heyətinin sədri Fuad Sadıqov isə çıxışında aqrar sığorta sahəsində peşəkar kadr hazırlığının gücləndirilməsinin vacibliyini ön plana çəkib. Bu sahə üzrə ixtisaslı mütəxəssislərin hazırlanması sistemin dayanıqlılığı və effektivliyi baxımından mühüm əhəmiyyət daşıyır. Sonda tərəflər arasında qarşılıqlı hədiyyələr təqdim olunub və xatirə fotosu çəkdirilib. Bugün bizim Naxçıvan Dövlət Universiteti ilə əməkdaşlığımız ondan ibarətdir ki, bu sahədə sığorta ekspertlərinin yetişdirilməsi ilə bağlı işlər həyata keçirilsin. Çünki bu sahə 2021-ci ildən tətbiqə başladığı üçün sahə üzrə mütəxəssis sayımız azdır və irəlidə biz aqrar sahədə yeni qəbul edilən dövlət proqramına uyğun olaraq aqrar sığortanın əhatə dairəsində genişləndirilməsini nəzərdə tutulur. Genişlənən sahə istər-istəməz özlüyündə kadr potensialının yaradılmasını da tələb eləyir və universitetlə əməkdaşlığımız bu sahədə oxumasa belə, digər sahələrdə ixtisas sahibi olan şəxslərin belə əlavə iş imkanlarının yaradılmasına, onların sığorta eksperti kimi yetişdirilməsinə imkan yaradacaqdır. Qeyd elədiyimiz kimi, Naxçıvan Dövlət Universitetində təhsil alan, müvafiq fakültədə təhsil alan tələbələr var ki, həmin tələbələr paralel iş imkanı olaraq sığorta ekspertliyini də düşünə bilərlər və bu sığorta ekspertliyinin tələbləri, bu istiqamətdə hansı sertifikatlar alınmalıdır və ya hansı şərtlərə uyğunlaşdırılmalıdır. Bununla bağlı əməkdaşımız töhfə verəcək ki, həmin tələbələr bu istiqamətdə də əlavə təhsillərini burada həyata keçirə biləcəklər və nəticədə həm öz ixtisasları üzrə, həm də sığorta eksperti üzrə bir növ sahədə əmək bazarında iştirak edə biləcəklər.